Öten gün Zakatala rayonunun Mosul kəndində məişət avadanlıqlarının satışı mağazasında yangın hadisəsi baş verib. Məlumata əsasən yangın barədə məlumat dərhal 112 qaynaq xəttinə məlumat verilib. Yangınla əlaqədar Fövqəladə Hallar Nazirliyinin, Dövlət Yangından Mühafizə Xidmətinin, yangından mühafizə bölmələri yangın söndürmə işlərinə cəlb olunub. Yangın nəticəsində ümumi sahəsi 240 kvadrat metr olan mağazanın yanan konstruksiyaları 100 kvadrat metr sahədə yanıb. Yangın zamanı 2001-ci il təvəllüdlü Qaziyev Raul Zeydulloğlu xilas edilərək təcili və təxirat salınmaz tibbi yardım stansiyasının həkim briqadasına təhvil verilib. Raul Qaziyev xəstəxanada vəfat edib. Mağazanın qalan hissəsi yangından mühafizə olunub. Hadisə ilə əlaqədar müvafiq qurumlar tərəfindən təhqiqat aparılır. Kanal 13 hadisə yerindən olan ekskluziv görüntüləri sizlərə təqdim edir. Thank you.